TV8-in efirində hər birinizi salamlayırıq. Bugünə olan ən son xəbərləri sizə təqdim edirik. Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxul İslam Allah Şükür Paşazadə Çexiyada mülklərinin olması ilə bağlı xəbərlərə aydınlıq gətirib. O yayılan məlumatları təkzib edib. Daha ətraflı ilk sujetimizdə. Tamamilə yalan məlumatdır. Mənim orada heç bir şeyim yoxdur. Mən artıq uzun illərdir ki, Karlova Varda müalicə alıram. Orada həkimlərim var. Hər il məni müalicə edirlər. Hər dəfə müalicəyə gedəndə orada namaz qılmağı, yer tapmaq problemi olurdu. Odur ki, ibadət namazlarım üçün münasib yer axtarırdım. Adını çəkmək istəmədiyim Azərbaycanın iş adamları var. Din xadimi olaraq ehtiram göstərib orada namaz qılmaq üçün mənə bir yer aldılar. İki maşınlı qarajın üstündə yerləşən 23-24 kvadratlıq yeri alıb orada otaq, mətbəx və dəstəmazxana düzəltdirib vermişdilər mənə. Orada Quranım, namaz səccadəm vardı. Bir də yerinin yeməkləri yeyə bilmirdim deyə orada ayrıca yemək hazırlayırdı. Allah rızası üçün bu savaq işi etmişdilər. Məlum şayələr yayıldıqdan sonra mən o yerdə imtina etdim. Sahiblərinə geri qaytardım. Məqsədli şəkildə xəbərlər yayıldılar ki, güya orada mənim böyük əmlaklarım var. Belə şayələri qəsdən şişirdirlər. Bütün bunlar dövlətçiliyimizin adına dini lider olaraq şəxsimə qarşı düşmənçilik məqsədlidir. Amma narahat deyiləm, haqqımı qoruyan Allahdır. Rusiyanın NTV telekanalı iş adamı Telman İsmailovdan müsahibə alıb. İki sifarişli qətlilə şübhəli bilinən oliqarx iddia edir ki, telekanalların kriminal xronikada nümayiş etdirdiyi Çerkizov bazarının heç bir aidiyyatı yoxdur. Siz başqa obyektləri, başqa bazarları göstərirdiniz, amma məndən danışırdınız. Güya orada zirzəmim var. Mənim heç vaxt zirzəmim olmayıb, kazinom olmayıb. Kimdəsə narkotik tapanda mühafizə işçiləri mükafat alırdılar. İsmailov Lujukovun bu məsələlərdəki rolu haqqında sualı da cavablandırıb. Lujukovun bazarla nə əlaqəsi? O şəhərin meri idi. Bu torpaq isə federal mülkiyyət idi. Mən torpağı federallarda icaraya götürmüşdüm. Lujukovun buna heç bir dəxli yoxdur. O həmişə bazarlara qarşı olub. Biləsvar rayonunda əməliyyat keçirən polis kapitanı balta ilə vurulub. Hadisə rayonunun aşağı Cürəli kəndində baş verib. Yaralı olan Ağmalıyev Biləsvar rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Hadisə rayonun aşağı Cürəli kəndində baş verib. Kəndin bir neçə sakini barəsində polis şöbəsinə şikayət daxil olub. Bununla əlaqədar həmin şəxslər izahat verməsi üçün dəvət olunublar. Lakin vətəndaşlar polisin çağırışından imtina ediblər. Buna görə də şöbə polis əməkdaşlarından ibarət əməliyyat qrupu yaradılıb və əməliyyatçılar həmin şəxsləri saxlayıb şöbəyə gətirmək üçün aşağı Cürəli kəndinə yollanıblar. Həmin kənd sakinləri polis əməkdaşlarına qapını açmayıblar. Əməliyyatçılardan biri polis kapitanı Rafael Ağamaliyev qapını açıb içəri girmək istəyəndə kənd sakini balta ilə onun başına doğru zərbə endirib. Bu zaman Ağamaliyev zərbədən qismən yayına bilib və balta onun sinəsinə sancılıb. Saltı rayonunun Azadkənd kəndində kriminal avtoritet kimi tanınan şəxsin güllələnərək qətlə yetirilməsi, hadisəsinin kim tərəfindən törədilməsi məlum olub. Məlum olub ki, 1996-cı il təvəllüdlü Əkbərov Salih Valih oğlu əvvəlcədən planlaşdırdığı şəkildə əmisinə maşınında baş nahiyəsindən atəş açaraq onu qətlə yetirib. 22 yaşlı oğlanın əmisi hansı səbəbdən qətlə yetirilməsi hələ ki tam dəqiqləşməyib. Bildirilir ki, qətlə yetirilən Oktay Əkbərov kriminal aləmə yaxın şəxs olub. O 2 ay imiş ki, Rusiyadan Azərbaycana qayıdıbmış və doğulduğu kənddə yaşayırmış. Əkbərov uzun müddət Rusiyada həbsxanada olub. Sonuncu dəfə 8 il müddətində Rusiyada cəza çəkən Əkbərov həbsxanadan çıxan kimi Azərbaycana qayıdıb. Ukraynada gözəl qızlar çoxdur. Azərbaycanlılar da istiqanlı şərq milləti kimi gözəl qızları dərhal gözaltı edirlər. Biz Ukraynalılar belə şeylərə çox müsbət baxırıq. Bu fikirləri Ukrayna Ali Radasanın Ailə, Gənclər İdman və Turizm Siyasəti üzrə komitəsinin sədri Artur Palatanın bildirib. Sizdə Dağlıq Qarabağ, bizdə isə Donbas məsələsi var. Bugün gənclərimiz arasında əlaqələrin günü-gündən genişləndiyini nəzərə alsaq, yaxın gələcəkdə Ukraynalı və Azərbaycanlı gənclərin işğal altındakı əraziləri azad etmək, ölkələrinin suverenliyini bərpa etmək uğrunda birgə səylər göstərəcəyini istisna etmirəm. Mən həmçinin inanıram ki, yaxın illərdə Ukraynanın tarixi torpaqları azad olunacaq, işğalçı qüvvələrdən, törtöküntülərdən təmizlənəcək.